O azadlıq hissi ki var, hər bir şəxsin qəlbində var. Hamı istəyir ki, ruhən, daxilən özünü azad hiss edə bilsin. Və xüsusən də Novruz ərəfəsində, bayram ərəfəsində öz doğmalarınla, yaxınlarınla, ailənlə bayramı qeyd etməkdən əziz nə ola bilər? Novruz axı birləşdirir, hamını bir edir. Və bu mənada bu gözəl hədiyyə, bu gözəl töhfə indi dustaqlara verilə bilər. Novruz ərəfəsində əf sərəncamının olacağı gözlənir. Bununla bağlı müraciətlər də var artıq, əflə bağlı və gözlənir ki, çox yaxında, elə mart ayında növbəti, bax bu bayram ərəfəsində veriləcək sərəncamla kimlər sevinəcək və bu prosedur nə cürdür? Elə bəlkə də bizi izləyən elə dustaqlar da var və yaxud onların doğmaları da var. İzləyək və bununla tanışaq. Azərbaycan Prezidenti yanında əf məsələləri komissiyasının artıq 4 iclası keçirilib. Bu müddətdə 450-dən çox müraciətə baxılıb. Komissiyaya məhkumların özləri, ailə üzvləri və ya vəkilləri tərəfindən müraciətlər daxil olub. Ortalama belə deyək ki, 1000-dən artıq müraciətlər vardır. Hər iclas orta hesabla 3-4 saat çəkir ortalama və 100-dən artıq müraciətlərə baxılır. Son 2 ildə ümumi əf sərəncamı olmadığı üçün, axırıncıda 2019-cu ildə olsun, müraciətlər əlbəttə ki, yetərli qədər müraciətlər vardır. Doğrudur, 2020-ci ildə xüsusi risk qrupuna daxil olan 65-dən yuxarı məhkumlarla bağlı Cənab Prezidentin əf sərəncamı imzalandı, 176 nəfər əf olundu. Amma ötən müddət ərzində yenə də müraciətlər davam etməkdədir. Daxil olan müraciətlər müxtəlif kateqoriyalardadır. Kişi və qadın olmaqla yetkinlik yaşına çatan məhkumlar da əff üçün müraciət ediblər. Bundan başqa əcnəbi məhkumlardan da komissiyaya ərizələr daxil olub. Bundan əvvəlki əff sərəncamlarında da biz gördük, onlarla xarici ölkə vətəndaşı, vətəndaşlığı olmayan şəxs Cənab Prezident tərəfindən əff olunmuşdur və indi də belə müraciətlər də mən istisna etmirəm. Daha çox əff sərəncamları Novruz bayramı ərəfəsində olmuşdur. Amma bu ötən il əff sərəncamının verilməsi ilə bağlı əsaslar biraz da genişlənmişdir. Belə ki, Azərbaycan Ali Baş Komandan rəhbərliyi altında müzəffər ordumuz tərəfindən vətən müharibəsində qalibiyyət əldə etdi, işğal olunmuş torpaqlar azad edildi və bu baxımdan da bu kateqoriyadan olan insanların da bu istiqamətdə ümidləri artmışdır ki, Cənab Prezident həmişə olduğu kimi onları da yeni bir şanslar verəcəkdir. 2003-cü ildən bugünə qədər ölkə başçısı 35 əf sərəncamı imzalayıb. 5000-dən artıq məhkum azadlığa buraxılıb. Növbəti sərəncamın isə Novruz bayramı ərəfəsində veriləcəyi gözlənilir. Çinarə Vaqif, Şövqi Hüseynov, Telesəhər.